Salam, hər vaxtınız xeyir. Bugün sizlərlə fərqli sosu ilə tez bazar hazırlaya biləcəyiniz xırçıltılı, ləzzətli kartoflu biçmə resepti paylaşacağım. Əvvəlcə 6-7 ədəd orta boy kartofun qabığını təmizləyib iri-iri kubik formasında doğrayıram. Kartofların üstünə çıxacaq qədər üzərinə su əlavə edib ocağa yerləşdirdim və kartoflar yumuşalana qədər bişirəcəm. İstərsəniz qaynadandan sonra qabığını da təmizləyə bilərsiniz. Bir orta boy soğanın qabığını təmizlədim, onu da xırda-xırda kub-kub doğrayıram. Tavaya əlavə edib üzərinə təxminən 3-4 yemək qaşığı qədər duru yağ tökdüm və ocağa yerləşdirib qızılı rəng alana qədər bişirəcəm. Kartoflar da artıq qaynadı. Əlavə bir qaba boşaldıb isti-isti kartof əzənli əzdim. Soğanlar da rəngini yetərincə dəyişib və üzərinə bişmiş kartofu əlavə etdim. Qarışdıraraq üzərinə 1 çay qaşığı duz, yarım çay qaşığı qara istiot və 1 çay qaşığı şirin qırmızı toz biber əlavə edib təkrar qarışdırdım. Qeyd edim ki, istifadə edəcəyiniz ədviyyatların miqdarını və çeşidini zövqünüzə görə də tənzimləyə bilərsiniz. Suyu çəkilənə qədər təxminən 6-7 dəqiqə qarışdıraraq ocaqdan götürdüm. Sosu üçün qaba 1 stəkan duru yağ, yarım çay qaşığı duz, 2 dolu yemək qaşığı un əlavə edib, un tamamilə yağda həll olana qədər qarışdırdım. Üzərinə 1 yemək qaşığı sirkə əlavə edib təkrar qarışdırdım. Mən alma sirkəsi istifadə etdim. İstərsəniz üzüm sirkəsi ilə də əvəz edə bilərsiniz. Bükmələri hazırlamaq üçün belə formada uzun yuxalardan istifadə edəcəm. Yuxanın gördüyünüz kimi qızarmış hissəsinə sosdan 4-5 qaşıq əlavə etdim. Və fırça ilə hər tərəfinə çəkirəm. Üzərinə ikinci yuxanı da yerləşdirib, onun da üstünə 4-5 yemək qaşığı qədər sosdan əlavə edib fırça ilə hər tərəfinə çəkdim. Daha sonra bükmələrin ölçülərinin eyni böyüklükdə olması üçün xəkkeşlə enli tərəfini 10 cm uzunluğunda ölçdüm. Sonra qayçı ilə uçbucaq formasında kəsdim. Qayçı əvəzinə bıçaqdan istifadə edə bilərsiniz, sizə necə rahatdırsa. Enli tərəfinə 1 yemək qaşığı qədər içlikdən yerləşdirdim. İçliyi əlimlə uzun sov formaya gətirib, kənardan çıxmağına diqqət etməklə rulet kimi bükürəm. Gördüyünüz kimi hazırlaması çox sadə və bir o qədər də asandır. Mən bu qayda ilə 6 ədəd yuxanı eyni şəkildə hazırlamışdım. Hazırladıqdan sonra yağlı kağız sərdim soba listinə düzürəm. Yağlı kağızın olmağı o qədər də vacib deyil. Özü yetərincə yağ buraxacaq. Daha sonra bir yumurtanın sarısına 1 yemək qaşığı qədər duru yağ əlavə etmişdim. Yaxşıca qarışdırıb hazırladığım bükmələrin üzərinə çəkdim. Son olaraq üzərinə küncüt və ya zövqə görə qara çörək otu səpib, əvvəlcədən qızdırdığım 190 dərəcəli sobada alt üst rejimdə üzəri qızarana qədər bişirəcəm. Nəzarətdə saxlayın, bişmə vaxtı sobanızın formasına, markasına görə dəyişə bilər. Bu qədər artıq üzəri və altı çox gözəl qızarıb və hazırdır. Təxminən 15-20 dəqiqə ərzində bu şəkildə bişdi. Qeyd edim ki, istərsəniz pendirli, göyərtili içliklə, istərsəniz ətli içliklə də çox ləzzətli olur. Hətta hazırlayıb soyducuda, buzluqda da uzun müddət saxlaya bilərsiniz. Bu sos ilə doğrudan da yuxalar möhtəşəm xırçıldayır. Mütləq siz də yoxlayın.
Bu qədər dəyərli izləyicilər, video sizlər üçün faydalıdırsa bəyənib, kanala abunə olub, zınqrov işarəsini basmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələcək videolarda təkrar görüşərik. Sağ olun, Allah'a əmanət olun.